Salam dostlar, kanalıma xoş gəldiniz. Mən Elmir. Bugün yeni video ilə qarşınızdayım. Deməli dostlar, bugün yeni bir panel videosundan qarşınızdayım. Uşaqlar, yəni bu panel normal paneldir. Yəni iOS-da olmur, daha çox Android-lərdə olur. iOS-u bacara bilənlər yükləsin, amma yəni deyim, iOS-da mən yükləyə bilmədim. Yəni Android-i bilirəm. Nəysə, normal paneldir, yəni 100% kafa getmir. Ban riski var, yəni sonradan biz məsuliyyət daşımırıq. Yəni qurulumu da göstərəcəyik. Sadəcə səbirli olun. Nəysə uşaqlar, onu da deyim ki, uşaqlar, yəni şifrəsi videonun irəliləyən dəqiqələrində var. Videonun irəliləyən dəqiqələrində var. Sadəcə şifrəni oradan götürürsünüz. Yəni vermirəm. Bəs paneli necə yükləmək lazımdırsa, yəni yorumlarda link var, girirsiniz oradan yükləyirsiniz. Nəysə, indi keçək videoya. Deməli dostlar, giririk proqramımıza, yəni panelimizə. Burada bizi bir dənə belə yer qarşılayır. Buradan biz buna basırıq. Basdıqdan sonra, yəni bir dənə kanal atır. Heç bir də kanala girməyinizə ehtiyac yoxdur. Yəni Telegram kanalıdır. Buradan geri qayıdırsınız. Orada bəzi şeylər görə bilərsiniz. Nəysə, geri qayıdaq. Gördüyünüz kimi uşaqlar, buradan biz şifrəni silək. Şifrəni videoda görəcəksiniz uşaqlar. Videonu axıra qədər izləyin ki, şifrəni biləsiniz. Deməli uşaqlar, bura böyük hərfindən King yazırıq. Ki böyük olmalıdır. Şifrəmizi də yazırıq bura. Şifrə videoda var. Yəni hansı videoda? Bizim videomuzda. Yəni mənim çəkdiyim, siz indi izlədiyiniz videoda var. Yəni videonun irəliləyən dəqiqələrinə baxsanız görərsiniz. Şifrəni belə demirəm uşaqlar. Niyə demirəm? Çünki videonu axıra qədər izləmirsiniz. Şifrəyə baxsaz çıxırsınız gedirsiniz. Yəni o da mənə xeyir eləmir. Niyə? Mən burada panel paylaşım, amma əziyyətimin qarşılığını almayım, videonu axıra qədər izləməyin. Yəni belə şeylər olur. Onun üçün daha şifrələri belə verəcəm. Nəysə, şifrəni də bura yazırıq, bir dənə gözləyin. Yazdıqdan sonra gördüyünüz kimi burada yüklənir. Bir dənə səbirli olun. İndi bir dənə orada yüklənsin. Sonradan hər şeyi göstərəcəm uşaqlar. Bir dənə səbirli olun. Bir dənə də kanala abunə olub videoya like atmağı unutmayın uşaqlar. Gördüyünüz kimi uşaqlar, belə bir yer açıldı. Belə bir yer açıldıqdan sonra uşaqlar, burada aimbotdur, budur. Yəni bunların hamısını açırıq uşaqlar. Yəni ola bilsin sizi proqramdan atar, təzədən girin bir də. Belə açdıqdan sonra uşaqlar nə alırsınız? Yəni burada bir X işarəsi var uşaqlar. Bir də onun yanında mini mizar var. O mini mizarın üstünə basırsınız uşaqlar. Basdıqdan sonra nə alırsınız? Burada promo oyuna girmək yoxdur. Yəni çıxırsınız özünüz oyuna girirsiniz. Mən bu telefonda olmadığı üçün göstərirəm uşaqlar. Bunu deyim ki, iPhone-ları bilmirəm, amma digər Android telefonların hamısında işləyir. Yəni yükləyə bilərsiniz. Yəni yükləmə linki də yorumlarda var. Yəni yorumlara girin, linkdən girin, oradan yükləyin. Amma bunu deyim ki, uşaqlar, Telegramdadır bu panel. Telegramda da Telegrama gəlməlisiniz. Telegramı olmayanlar isə WhatsApp-dan mənə yazmasın uşaqlar. Yəni WhatsApp-dan atası deyiləm sizə. Buradan da real üstə basdıqda görürsünüz, burada yenə oldu. Yenə bağlamaq üçün də menüzara basırsınız. Silmək üçün isə paneli, yəni ekrandan silmək üçün buradan X-ə bas. X-ə basdıqda isə panel işləmir. Bu, yəni 100% panel deyil. Onu deyim sizə, bir də ban riski var. Yəni sonradan deməyin ki, ban yedim, məsuliyyəti sən daşıyırsan. Mən indidən videoda deyim, ban riski var. Uşaqlar, bir dənə zəhmət olmasa kanala abunə olun, videoya like atın ki, daha çox video gəlsin. Nəysə, özünüzə yaxşı baxın, sağ olun, var olun. Hə uşaqlar, deməli şifrəmiz bu videoda olacaq. Yəni bu oyunumuzda sadəcə izləyin ki, yəni şifrəni götürə bilərsiniz. Bunu özüm belə etdim. Yəni bundan sonra belə olacaq. Yəni şifrəni almaq üçün bura baxmalısınız. Yəni bu videoya. Yəni belə uşaqlar. Yəni panel qoşmamışam bu dəqiqə, onu deyim sizə, yəni hassasiyyətdir. Yəni belə. Onu deyim ki, ayarım yoxdur. Hə, buradadır. Ay səni. Neysə, öldü uşaqlar. Yəni ağac qaxan ayarım zadım yoxdur. Mən SNS oyuncusu deyiləm, yəni özünüz görürsünüz ki, yəni daha çox tarama silahlarla oynayıram. SNS əslində SNS oyuncusu idim Mobs telefonda, amma bu telefonu keçəndən sonra SNS ayarım getmir nəsə. Yəni təmiz əsəb oluram. Yəni belə. İndi bir dənə görək bu hardadır. Qaqa bu nədir? Sən tutmur, təmiz əsəb oluram. Gələk tarıyaq mı biz? Qəşəng. Bir dənə bu silahdan çıxa bildik. Əla. Gecə UMP-mizi götürək. Siz də bir dənə zəhmət olmasa kanala abunə olun, videoya like atın ki, daha çox video gəlsin uşaqlar. Yəni like önəmlidir. Deyirəm indi buna ölək. Bir avro olaraq. Yəni UMP-də də ölsək. Allah bu hardadır belə? Belə Afrika qalıb. Bunun zulmuna nəhlət. Diril görək, diril. İnternet də getmir. İnternet keçsə burada göstərər. 100% mən gözlə indi. Aha. Vur. Vur görək. Vur da ala vur. Allah vur, qutar tez ol. Ya səbir, vur. Vur görək. Yekə olansan vur. Vur görək. Gərək mən mi vuram? Neysə uşaqlar, yəqin burada videonu qutararam. Bir dənə də lobiyə qaydıq. Bir dənə də açıqlama verim sizə uşaqlar. Gördüyünüz kimi klanımız var. Klanımıza gələ bilərsiniz. Yəqin 2 səviyyə olacaq inşallah. Biz buradan bir dənə baxaq. Rus falan varsa Ruslara ataq. Düzünə Rövşən. Matrix yəqin artar uşaqlar. Sadəcə siz səbirli olun. Gəlin bizim klanımıza. Yəni belə. Əliyevi ataq çünki Əliyev aktiv deyil. Yeni gəlmək istəyən dostlarımız olsa buyursun. 2 səviyyə olandan sonra yəqin bura artar. Əvvəl buranı qaldırdıq rahat pulla. İndi deyəsən elmasla da, elmas da vermək istəmirəm. Artmasa qaldırarıq elmasla. Neysə uşaqlar, bugünkü videomuz bu qədər idi. Özünüzə yaxşı baxın. Kanala abunə olub videoya like atmağı yaddan çıxarmayın uşaqlar.